Deməli belə. Gözləmədiyimiz başımıza gəldi. Demək dilim də gəlmir. Utandığımdan başımı qaldıra bilmirəm. Tahirənin üzüyünü Sarıya doğrayıbmış. Yaşını nəzərə alıb, hüquq orqanlarına müraciət eləmədim. Yaxşı görüm də, vallahi siz namuslu adamı da şərliyib öldürərsiniz. Əgər Sarıyatdan üzr istəməsəniz, onda sizdən şahit edəcəyik. Düz deyir. Bu dəqiqə üzr istəməlisiniz. Ayıb olsun sənə, ay Tahirə. Nəyin naminə bu cür mələk kimi qadının qəlbini qırdın, hə? Sənə nə vəd etdilər, ay yazıq. Sənin yalanlarına kim inandı? Başa düşmədim. Hamınız bir yerə yığışıb əlbir olmusunuz. Yığışdırın özünüzü.